Nusrettin tenliğini ya da salah, iqrik beraberdi, im ikiz üstü gel be, burada im bucaq əmsalı, be isə iqrik kesişənidir. Buna ait bir neçə misal həll edək. Bucaq əmsalı mənfi 5 olan bir düz xətt verilmişdir. M bərabərdir mənfi 5, Y kəsişəni isə 6-ya bərabərdir. Yəni, B bərabərdir 6. Davam edirik. Xəttin tənliyini yazaq. Y bərabərdir mənfi 5, ikiz üstəgəl 6. Asan misal idi. Davam edək. Xəttin bucaq əmsalı mənfi 1-ə bərabərdir və xətt 5-4, 0 nöqtəsindən keçir. Bucaq əmsalı mənfi 1-ə bərabərdir, yəni M bərabərdir mənfi 1. Y kəsişənin nəyə bərabər olduğundan əmin deyilik. Xəttin tənliyini yazmağa çalışaq. Y bərabərdir, mənfi 1, ikiz üstə gəl, B. Burada B, Y kəsişənə bərabərdir. İndi koordinat nöqtələrindən istifadə edə bilərik. Bu nöqtələrdən istifadə edərək B-nin qiymətini tapa bilərik. Bu xətt verilən nöqtələrdən keçir. Yəni, X bərabərdir, 5-də 4 olduqda, Y 0-a bərabərdir. Tənliyin şərti ödənilir. Əvəz etmədən istifadə edək. X bərabərdir, 5-də 4 olduqda, Y 0-a bərabərdir. 0 bərabərdir, mənfi 1 vur, 5-də 4 üstə gəl, B. Bu tənliyi həll edək. 0 bərabərdir, mənfi 5-də 4 üstə gəl, B. Hər iki tərəfə 5-də 4 əlavə edirik. Buraya 5-də 4 əlavə edək. Bu tərəfə də 5-də 4 əlavə etməliyik. Bu zaman bunlar islah edilir. B bərabərdir, 5-də 4 alınır. İndi xəttin tənliyini yaza bilərik. Y bərabərdir, mənfi 1 vur 2, yəni mənfi 2 üstə gəl B, yəni 5-də 4. Növbəti misal, düz xətt 2, 6 və 5, 0 nöqtələrindən keçir. Burada bucaq əmsalı və Y kəsişən haqqında məlumat yoxdur. Bu koordinatlar əsasında hər ikisini müəyyənləşdirə bilərik. Əvvəlcə, bucaq əmsalını tapmağa çalışaq. Bucaq əmsalı Y-dəki dəyişmənin X-dəki dəyişməyə nisbətinə bərabərdir. Y-dəki dəyişmə nəyə bərabərdir? Buradan başlayaq. 6 çıx 0. Davam edirik. Rəngləri uyğunlaşdıraq. 6 çıx 0. 6 çıx 0 Y-dəki dəyişmədir. X-dəki dəyişmə isə 2 çıx 5-dir. Cavabda mənfi qiymət alınır. Bu nəyə bərabərdir? 6 çıx 0 bərabərdir 6. 2 çıx 5 bərabərdir mənfi 3. Mənfi 6 böl 3 mənfi 2-yə bərabərdir. Bucaq əmsalını tapdıq. Düz xəttin bucaq əmsalını tapdıq. Narıncı rəngdən istifadə edək. Mənfi 2 vur, 2 üstə gəl, Y kəsişən. Əvvəlki nümunədə istifadə etdiyimiz üsulu burada da tətbiq edək və B qiymətini hesablayaq. Bu nöqtələrin hər ikisi bu tənliyin şərtini ödəməlidir. 5, 0 nöqtəsindən istifadə edək. Davam edirik. Çox asan olacaq. 5, 0 nöqtəsindən istifadə edirik. X bərabərdir 5 olduqda, Y bərabərdir 0. 0 bərabərdir, mənfi 2 vur, 5 üstə gəl, B. 0 bərabərdir, mənfi 10 üstə gəl, B. Tənliyin hər iki tərəfinə 10 əlavə edirik. Bunlar islah edilir. B bərabərdir, 10 üstə gəl, 0, yəni 10. Düz xəttin tənliyini yaza bilərik. Fərqli bir rəngdən istifadə edək. Y bərabərdir, mənfi 2, 2 üstə gəl, B, yəni 10. Bu qədər. Başqa nümunəyə nəzər salaq. Düz xətt 3, 5 və mənfi 3 0 nöqtələrindən keçir. Əvvəlki nümunədə olduğu kimi, burada da bucaq əmsalı tapmaqla başlayaq. Bucaq əmsalı Y-dəki dəyişmənin X-dəki dəyişməyə nisbətinə bərabərdir. Y-dəki dəyişmənin X-dəki dəyişməyə nisbəti nəyə bərabərdir? Bunu müəyyənləşdirmək üçün bu koordinatlardan istifadə edə bilərik. 0 çıx 5, məxrəcdə isə mənfi 3 çıx 3 yazırıq. Verilən koordinatlar əsasında bucaq əmsalını tapırıq. Bunun nəyə bərabər olduğunu yazaq. Fərqli bir rəngdən istifadə edə bilərik. Surət nəyə bərabərdir? Mənfi 5 böl, mənfi 3, çıx 3, yəni mənfi 6. Mənfilər ixtisar edilir. 6 da 5 alınır. Düz xəttin tənliyini yazaq. Y bərabərdir, 6 da 5, x üstə gəl, B. İndi bu koordinatlardan istifadə edərək B-nin qiymətini tapaq. Davam edirik. 0 koordinatından istifadə etmək daha asandır. 0 bərabərdir 2, yəni mənfi 3 üstə gəl B. X-i mənfi 3, Y-i isə 0 ilə əvəz etdi.
Bu nöqtələrin hər ikisi tənliyin şərtini ödəməlidir. Beynin qiymətini tapaq. Bu ifadəni sadələşdirək. Mənfi 3 böl 3 bərabərdir 1. 6 böl 3 bərabərdir 2. Mənfi 2 də 5 üstə gəl B. Bərabərliyin hər iki tərəfinə 2 də 5 əlavə edə bilərik. Üstə gəl 2 də 5. B-nin qiymətini tapdıq. B bərabərdir 2 də 5. Düz xəttin tənliyini yazaq. Y bərabərdir 6 də 5 x. Üstə gəl B. Yəni 2 də 5. Bu qədər. Başqa bir nümunəyə nəzər salaq. Belə bir qrafik verilmişdir. Bu qrafikin tənliyini yazmalıyıq. Bu asan misaldır. Bucaq əmsalı nəyə bərabərdir? Bucaq əmsalı Y-dəki dəyişmənin X-dəki dəyişməyə nisbətidir. Nə baş verdiyinə baxaq. X-ı bir vahid dəyişdiyidə, yəni X-dəki dəyişmə 1 olduqda. Bu X-dəki dəyişmədir. X-dəki dəyişmə 1-ə bərabərdir. X bir vahid artdıqda Y necə dəyişir? Y 4 vahid dəyişir. Y-dəki dəyişmə 4-ə bərabərdir. X-dəki dəyişmə isə 1-ə bərabərdir. Yəni X-ı 1 vahid dəyişdikdə Y-ı 4 vahid dəyişirik. Deməli, bucaq əmsalı 4-ə bərabərdir. Y kəsişən nəyə bərabərdir? Qrafika nəzər salaq. Qrafik Y oxunu mənfi 6 nöqtəsində kəsir. Deməli, B bərabərdir mənfi 6. Düz xəttin tənliyini yazaq. Y bərabərdir bucaq əmsalı vur X üstə gəl Y kəsişən. Bunu yazaq mənfi 6. Üstə gəl, mənfi 6 əvəzinə çıx, 6 yazırıq. Başqa bir nümunəyə baxaq. F 1, 5 bərabərdir mənfi 3. F mənfi 1 bərabərdir 2. Bu nə deməkdir? Verilənlərə əsasən deyə bilərik ki, X 1,5-ə bərabər olduqda bu funksiyanın qiyməti mənfi 3-ə bərabərdir. Yəni 1,5 mənfi 3 nöqtəsi düz xətt üzərindədir. X bərabərdir mənfi 1 olduqda Fx bərabərdir 2. Bu nöqtələrin hər ikisi düz xətt üzərində yerləşir. X bərabərdir 1,5 olduqda funksiya mənfi 3-ə bərabərdir. Bunu fərqli formada ifadə edə bilərik. Y bərabərdir Fx. Bu Y koordinatıdır. X bərabərdir 1,5 olduqda Y bərabərdir mənfi 3. Bunu bir neçə dəfə təkrarladıq. Xəttin bucaq əmsalını tapmağa çalışaq. Bucaq əmsalı Y-dəki dəyişmənin X-dəki dəyişməyə nisbətinə bərabərdir. 2-dən bu qiyməti çıxaq, yəni mənfi 3 çıxırıq. Məxrəcdə isə mənfi 1 çıx bu qiymət. Bunu yenidən yazaq. Mənfi 1 çıx 1,5. 2 çıx mənfi 3. Bu 2 üstə gəl 3 deməkdir. 5 alınır. Mənfi 1 çıx 1,5 bərabərdir. 2,5. 5 böl 2,5 bərabərdir 2. Bu xəttin bucaq əmsalı mənfi 2-dir. Bunu digər formada da həll edə bilərik. Mənfi 3 çıx 2 böl 1,5 çıx mənfi 1. Bu nəyə bərabərdir? Mənfi 3 çıx 2 bərabərdir mənfi 5. Böl 1,5 çıx mənfi 1. Yəni 1,5 üstə gəl 1. Bu 2,5-ə bərabərdir. Bu ifadə mənfi 2-yə bərabərdir. Bucaq əmsalı mənfi 2-yə bərabərdir. Bunun tənliyini yazaq. Y bərabərdir mənfi 2. X üstə gəl, Y kəsişən. Bu koordinatlardan birindən istifadə edək. Burada onluq kəsir olmadığından bundan istifadə edək. Y-ın 2-yə bərabər olduğunu bilirik. X bərabərdir mənfi 1 olduqda Y bərabərdir 2. Üstə gəl, B yazmalıyıq. 2 bərabərdir mənfi 2 vur mənfi 1, yəni 2 üstə gəl B. Bərabərliyin hər iki tərəfindən 2 çıxaq, çıx 2. Tənliyin hər iki tərəfindən 2 çıxdıqda burada 0 alınır. Burada isə sadəcə B qalır, deməli B bərabərdir 0. Xəttin tənliyini yaza bilərik, Y bərabərdir mənfi 2 x. Bunu funksiya kimi yazaq. Fx bərabərdir mənfi 2 x. Y bərabərdir Fx.